Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. Milli Məclisin deputatı Erkin Qədirli son açıklaması ile gündem olub. Blogger Mehman Hüseynov'un her deputata bir sual layihəsində qonaq olan parlamentari etdiyi etirafla sosial şəbəkələrdə müzakirə obyekti olub. Blogerin mənə Milli Məclisdə oturan bir deputatın adını deyə bilərsinizmi ki, o xalqın səsi ilə parlamentdə oturub? Sualına verdiyi iki cümlelik cevabdan Qədirli sonra sosial şəbəkə istifadəçiləri tərəfindən ilin ən səmimi deputatı elan olunub. Qədirlinin reaksiyası belə olub. Vallah bunu heç özün haqda da deyə bilmərəm. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.